Alo. Alo. Niye mani olursan bana? Canlı yayındayım. Niye mani olursan bana? Niye mani olursunuz? Değerlen bu kehi beni yadınızda saklayın baba, bu fahişenin balası. Öyle tanıyırdım ha bunu. Baba abaysı gehbe, anası gehbe. Bu yakın vaxtlarda ananı bacını ayağımın altına salacak sanki kabil məni bağışla. Değerlendirilen. Tur oldu. Alo. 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 Gehbenin balası imkan ver yayımıza aparaq da ne? De fızgırdan akşamı ke şey xeyr olmasın akşamın sənin. Mənə mane ol sən. Sonra da zəng elə. Biraz da danışma. O birisi ona hihihi gülsün. Bu birisi buna hihihi. Sonra da akşamı xeyr etersen. Alo. Bəli, alo. Əleyküm əsalam. Adı boy verirəm, niyə qayıdıb zəng edirsən? Sağ ol, var ol. Sağ ol, çox sağ ol, amma sağ ol, var ol. Sağ. Sağ, müqəddəs Məryəm qoruyacaq məni. Müqəddəs Məryəm qoruyacaq məni. Neyse. Değerli emeklerim, değerli soydaşlarım. Bu adam var ha, indi göstereceğim size. Bak bu adam, yeri gelmişken göstereyim, yeri gelmişken. Bak bu adam, Qabil Bey, təcil işimiz var. Bak bu adam, bak bu adam. Neçə dəfə efirə zəng eləyib ha. Bak bu adam bizim efirimizə zəng eləyib. Özü de bilmem, hansı kanalı var, neyi var. Bu adam görürsün hakimiyetin mənə ulaşmak istəyib, sənə DTK'dan haber vereyim. Mənim çox bak bu dəfələrlə məndən əlaqə saxlayıb. Sadəcə olaraq dəfələrlə mənə məlumat verib. İndi aydın olur ki mənə bu məni ələ almaq üçün ortaya atılıbmış. İndi bax məni diqqətimi yayındırmaq üçün ortaya atılıb. Artıq hakimiyyət bir halda ki İlham